Allah haqqı, mən Allaha inanıram, qurban olum Allaha. O sessiyaya baxırıq, adam sadəcə olaraq ət itirdi. Durub elə çıxışlar, elə karusuklu, bazlıqlı kişilər eləyirlər. Birdən-birə adamın ürəyindən bir, məsələn, bir fəryad qopur ki, axı siz bilmirsiniz vətən oğlunun qanı nə demək. Bunların heç birinin qucağına axıb 18 yaşlı igidin, körpənin qanı tökülmür. Amma mənim qucağıma tökülür. Mən bilirəm vətən nədir, qan nədir. Mən bilirəm Azərbaycanlı nədir. Mən bilirəm ki, yoldaş nədir, dost nədir. Allah haqqı adam elə vəziyyət, elə yerə düşür ki, Azərbaycanlı sözünə, Azərbaycanlı kəlməsinə hər şeyin verməyə hazır olur. Bunlar onu görmürlər, bilmirlər, başa düşmürlər. Onun üçün də bir-birini çox məmnuniyyətlə didib parçalamağa, yeməyə hazırdırlar. Dizində təpər, ürəyində qeyrəti olmayanlar hamısı gediblər. Çıxıb gedib, silahını atıb, qaçıb, hər cür nəsə bir fırıldaq tapıb çıxıb aradan. Amma o ki, torpağın qeyrətini çəkir, o bayaq dedim ki, Yusif kimi oğlum, Vəzir kimi oğlum, Cəlal kimi oğlum, Hafiz kimi oğlum, qanlı yerdə qoymaq istəməyənlər qalıblar burada. Çünki gedə bilmirlər. Mən getsəm də, lap orada neynəsələr də mən gedəmərəm. Çünki onların qanı məni qaytarıb gətirməlidir. Onun üçün də onlar yenə də qoy fikirləşsinlər. Hakimiyyətə gəlirlər, hakimiyyətdən gedirlər. Bir şey anlamaq, bir şey başa düşmək lazımdır. Onlar hakimiyyətdə Azərbaycanda gəlirlər, hakimiyyətdən Azərbaycanda gedirlər. Azərbaycan olmasa Allah haqqı, ya Rusiyada onlar hakimiyyətə gələnməyəcək, ya Ermənistanda, ya Gürcüstanda, ya Türkiyədə. Allah haqqı, Quran haqqı, ulan balaları burada mənlə bör-bör olsa, bax bu uşaqlarla gecə-gündüz evin eşiyini atıb burada yatsa, düşmənin qabağında, güllənin qabağında olsa, onlar orada oturub rahat elə asucət eləyə bilməzlər. Heç bir şey. Heç bir şey asucət eləyə bilməzlər. Hamısının uşağı da toxdur, ailəsi də toxdur, geyimi də var, keçimi də var. Mən gedirəm ailəmə, getmişəm mənim evimdə uşağım üzümə baxır, ağlayır ki, mən meyvə istəyirəm. Yoxdur insan. Atım, mən də gedim timişka satım, arvad uşağa baxım. Namusumu niniyim, torpağımı niniyim, və uşaqların qanını niniyim. Bu torpağın hər qarşı müqəddəs. Bu torpağın hər qarşı bir igidin qanı ilə yorulur.